Vətəndaşlarımızın cəbhəyə yardımı davam edir. Bu dəfə Şəhid Mübariz adlı könüllülər qrupu ordumuza yardım göndərib. Həmin görüntüləri təqdim edirik. Şəhid Mübariz adlı olan qrupumuz adından, könüllülər adından vətənimizin xidmətində olan əsgərlərimizi, zabitlərimizi, sivillərimizin bacardığımız qədər xidmətindəyik. Allah vətənimizin uğrunda canına keçən şəhidlərimizin məqamını uca etsin. Bizləri də o şəhidlərin izindən gedən həqiqi vətənpərvər kişilərdən qərar versin. Bizdən öncəkilər gözəl tarix yazıblar. Məxsusən Şəhid Mübariz kimi əzizlərimiz, Fərid kimi əzizlərimiz, Polad kimi əzizlərimiz ki tarix yazdılar. Bizim əlimiz onlara çatmasa da belə, ən azından dualarımızla, xeyir əməllərimizlə onların arxasınıza getməyə çalışırıq və ümid edirik ki, Allah bizi də daha da müvəffəq edir və inşallah salamatçılıq olsun. Qələbəni tamamlıqla, kamil şəkildə inşallah qeyd edərik. Biz də bu məsələlərdə millətimizin, dövlətimizin yanındayıq, ordumuzun yanındayıq. Thank you.